Salam, hər vaxtınız xeyir əziz üçüncülər, videonu izləyən valideynlər və müəllimlər. Hər birinizi xoş gördüm. Bu gün sizlərə təqdim edəcəyim video izah isimlə bağlı olacaq. 3-cü siniflərin isim mövzusu ilə bağlı olacaq. İlk öncə mövzu izahı ilə, daha sonra isə testləri və çalışmaları ilə sizi tanış edəcəm. İzaha keçməmişdən öncə onu qeyd edim ki, bizim ödənişli monitoring qruplarımıza və İbtidai sinif hazırlığı qruplarınıza qoşulmaq istəyirsinizsə 050 500 47 42 nömrəsi ilə əlaqə saxlayıb dərslər haqqında ümumi məlumat ala bilərsiniz. Eyni zamanda məntiq dərsləri və yuxarı siniflərin riyaziyyatı ilə bağlı ödənişli dərslərimizə qoşulmaq istəyirsinizsə 070 351 12 52 nömrəsi ilə əlaqə saxlayıb dərslərimizdən yararlana bilərsiniz. İndi isə gəlin keçək video izahımıza. Gəlin ilk öncə bilək isim nədir? Ümumi qrammatik mənasına görə əşyanın adını bildirən və kim, nə, hara suallarından birinə cavab verən əsas nitq hissəsinə, əsas nitq hissəsinə isim deyilir. İsmə aid bir neçə xüsusiyyətlər var. Bunları irəlidəki günlərdə, irəlidəki dil qaydalarında keçmiş olacaqsınız. İsimlər canlı və cansız olur. Yəni canlı və cansız varlıqların adını bildirir. İsimlər konkret və mücərrəd olur. İsimlər tək, cəm və toplu olur. İsimlər ümumi və xüsusi olur. Gəlin ilk öncə başlayaq. Nədən? Canlı və cansız varlıqların adını bildirməsindən. Canlı varlıqlar kim? Sualına cavab verir. Məsələn, kim müəllim, kim şagird, kim əmi, dayı, bibi, kim Lalə, Uğur, Sunay və s. Cansız varlıqlar isə nə sualına cavab verir? Ətrafda gördüyünüz bütün əşyalar nə sualına cavab verir? Eyni zamanda uşaqlar, heyvanlar da canlı olmağına baxmayaraq onlar da nə sualına cavab verir? Bunu da yadınızdan çıxartmayın. Bir də var konkret və mücərrəd olmaları. Gözlə gördüyümüz, əllə toxuna bildiyimiz, şəklini çəkə bildiyimiz isimlər konkret isimlərdir. Məsələn, kitab, dəftər, qələm, ağac, pəncərə, divar və s. Mücərrəd isimlər isə əllə toxunulması mümkün olmayan. Baxın, əllə toxunulması mümkün olmayan isimlər isə mücərrəd isimlərdir. Məsələn, yuxu, arzu, ümid, istək və s. Mücərrəd isimlər yalnız nə sualına cavab verir? Mücərrəd isimlər yalnız təsəvvürdə mövcud olur. Daha sonra keçək tək, cəm və toplu olmasına. İsimlər kəmiyyətcə təkdə, cəmdə olur. Cəm bildirməsi üçün isimlərə lar şəkilçisi, lar üstü ki, biz bunu kök şəkilçidə keçmişdik. Yəni, lar-lər şəkilçisi artırmaqla cəm isimlər düzəlir. Məsələn, təkdə kitab, cəmdə kitablar. Təkdə uşaq, cəmdə uşaqlar. Daha sonra cəm şəkilçisi sözün son samitindən asılı olaraq müxtəlif cür tələffüz olunur. Testlərdə sizin qabağınıza çıxır. Məsələn, deyir qızlar, qızdarlı kimi tələffüz olundu. Daha sonra oğlanlar, oğlanlar n kimi tələffüz olundu. Yaxşı, indi baxaq görək toplu isim nədir bə? Mən əvvəlcə toplu isimin adını da çəkdim. Toplu isimlər uşaqlar cəm şəkilçisi qəbul etmədən də birdən çox varlığın adını bildirir. Yəni cəm, yəni lar-lər şəkilçisi olmadan da çoxluq bildirir. Belə yadınızda saxlayın. Məsələn, sürü, ilxı, camaat. Baxın, camaatlar demədən də camaat deyəndə biz bilirik ki, bir yerə toplaşan çoxlu insanlar deməkdir. Sürü, məsələn,
qoyunlar və yaxud sürülər demədən də və yaxud heyvanın adını çoxlu heyvanlar demədən də sürü deyəndə biz bilirik ki, çoxlu heyvanlar nəzərdə tutulur. İlxı eyni zamanda ilxı sözü də toplu isimlərə daxildir. Sonra ümumi və xüsusi olması. Ümumi isimlər eyni cinsli əşyalara verilən adlardır. Məsələn, qız, oğlan, şəhər, meşə, yol, küçə və s. Bu əşyaları bir-birindən fərqləndirmək üçün xüsusi isimlərdən istifadə olunur. Baxın, bu əşyaları və yaxud bu adları bir-birindən fərqləndirmək üçün xüsusi isimlərdən istifadə olunur. Məsələn, yer adları, belə deyim, xüsusi isimlərdə bir neçə yerə bölünür. İnsan adları, yer adları, əsər adları, heyvanlara verilən adlar və s. Məsələn, yer adları biz deyə bilərik də ölkə. Ölkə ümumi anlayışdır, düzdür? Ölkə və yaxud ölkələr. Amma ölkəni fərqləndirmək üçün onlara xüsusi adlar verilir ki, bu digər ölkədən fərqlənsin. Və yaxud da belə deyək, rayonlar. Çoxlu rayonlar var, düzdür? Bu çoxlu rayonları bir-birindən fərqləndirmək üçün rayonlara müxtəlif adlar, yəni xüsusi isimlər verilir. Xüsusi adlar verilir ki, bir rayon digər rayondan fərqlənsin. Eləcə də insanlar. Məsələn, qız deyəndə ümumi qız nəzərdə tutulur. Yəni qız cinsindən olan bütün insanlar nəzərdə tutulur. Amma bizi bir-birindən fərqləndirmək üçün bizə adlar verilib. Bunları belə yadda saxlayın. İndi isə gəlin keçək sınağımıza. Sınağımızda daha yaxşı, daha aydın başa düşərik. Gəlin belə bir testimiz var. Testdə daha sonra isə çalışmalara baxaq. Deməli, birinci sualda bizə deyir ki, hansı ismin sualı deyil? Biz əvvəl başlayanda da dedik ki, kim, nə, hara suallarından birinə cavab verir. Deməli, nə ismin, hara ismin, kim də ismin sualıdır. Nə qədər isə qabaqda keçəcəyimiz, irəlidə keçəcəyimiz sayın sualıdır. Yəni, B variantı doğru cavabımızdır. Daha sonra keçək 2. Hansı isim kim sualına cavab verir? Müəllim. Cavabımız A variantıdır. Rayon, yaxşılıq, məktəbdə. Bunlar kim sualına cavab vermir? Hara və nə sualına cavab verdiyinə görə kim sualına A variantında cavab tapmaq olur. Verilmiş sözlərdən neçəsi isimdir? Baxaq. Bal. Nə? Bal. Bir dənəsi. Şirin. Necə? Şirin. İsim deyil. Uzun. İsim deyil. 4. İsim deyil. Saydı. Əvvəl. İsim deyil. Əskər. İsimdir. Oğlan. İsimdir. Uca. İsim deyil. 2. Deyil. Qələm. İsimdir. Deməli, burada 1, 2, 3, 4 dənə. 4 dənə isimimiz var. Cavab B variantı. Daha sonra keçək 4-cü tapşırığa. 4-cü tapşırıqda deyir bizə, hansı variantdakı hər iki söz cansız varlığı bildirir? Hasar, pozan. Elə A variantı, cansızdır. Qız canlıdır, götürə bilmərik. Şagird canlıdır, körpə də canlıdır. Cavab A variantı olmuş olacaq. 5-də bizə deyir, verilmiş xüsusiyyətlərdən hansı ismə aiddir? Varlığın necəliyini bildirir. Xeyr, bu sifətə aiddir. Neçə sualına cavab verir? Saya aiddir. Dərəcə əlamətləri var. Sifətə aiddir. Canlı, cansız varlıqlar məkan bildirir. D variantı doğru cavabımızdır. 6-cı tapşırıqda bizə deyir ki, sualına görə uyğunluğu pozan söz hansıdır? Deməli, 3-ü bir suala cavab verir, biri isə fərqli suala cavab verdiyinə görə uyğunluğu pozur. Həkim kim? Sürücü kim? Pilot kim? 3-ü kim sualına cavab verdi? Pişiyə baxaq, nə sualına cavab verir? Mən ilk öncə də qeyd etmişdim ki, heyvanlar canlı olsa da nə sualına cavab verir? Ona görə C variantı doğru cavabımızdır. Hansı söz kök şəkilçi sxeminə uyğundur? Aha, kök olsun şəkil. Qorxmaqdan qorxu. Elə cavab A variantı. Qatar sadə sözdür. Hakim. Dərə. Ona görə də cavab A variantı olmuş olacaq. 8-də bizə deyir ki, neçə nömrəli sözlər canlı varlığı bildirir? Təbii ki də qəzet cansızdır. Balıqçı insandır. Dayı
insandır. Meşə isə cansızdır. Cavab 2 və 3 görək. C variantında bizə verilir. 9-da deyir, hansı cümlədə bütün sözlər isimdir? Bütün sözlər isimdir. Lalə dərsdən əla, necə qiymət əla. Bu ola bilməz. Daha sonra, Ayşə çalışqan, necə çalışqan, bu da ola bilməz. Uca binalar, necə bilə, hansı bina? Ola bilməz. Gülay həkimdir. Kim? Gülay. Nədir? Həkimdir. Kimdir? Həkimdir. Cavab D variantı olmuş olacaq. 10-cu tapşırıqda bizə deyir, hansı sözün sualı səhv verilmişdir? Çiçək nə? Düzdür. Qarışqa nə? Karandaş hara? Karandaş da nə sualına cavab verir? Cavab C variantı olmuş olacaq. Keçək digər tapşırıqlarımıza. Burada açıq tipli çalışmalardır. Sözləri uyğun suallarla birləşdirin. Aha, gəlin birləşdirək. Şəhər, vərəq, ana. Ana kim? Vərəq nə? Şəhər hara? Saat nə? Bakı hara? Əmi kim? Qutu nə? Bacı kim? Meşə hara? Hər sırada sualına görə fərqlənən sözü işarələyin. Deməli, burada fərqlənən sözü işarələyəcəyik. Burada da fərqlənən sözü işarələyəcəyik. Baba, bağban, Leyla, xətkeş, şagird. Deməli, baba insandır, bağban insandır, Leyla, şagird. Xətkeş bir dənə fərqlidir. Rusiya, şkaf, çanta, parta, qayçı. Deməli, bunlar əşyalardır. Daha doğrusu işarələdir. Mən qoy işarələyim ki, deməli, fərqli olanı istəyir, fərqli olana bu işarəsi qoyacaq. Rusiya burada fərqlidir. Daha sonra isə bunlar əşyadır. Ona görə bu işarəni qoyuruq. Verilmiş sözləri cədvəl üzrə qruplaşdırın. Canlı varlığı bildirənlər, cansız varlığı bildirənlər. Mən sadəcə sözlərin üstündən yazacağım. Canlı, cansızı üstündən yazacağım. Siz burada kitabınız varsa çərçivə daxilində qeyd eləyərsiniz. Bəhram insan adıdır. Necə birləşdirim ki, yadınızda qalsın. Daha sonra dərzi yenə də canlıdır. Qutu cansızdır. Əmi canlıdır. Ütü cansızdır. Şar cansızdır. Otaq cansızdır. Usta isə canlıdır. Yəqin ki, belə başa düşərsiniz. Nöqtələrin yerinə uyğun sözləri yazın. Bacım bağdan qırmızı alma dərdi. Gözümüz görür bunu. Şagird rəngli nöqtə-nöqtə ilə rəsmi rənglədir. Karandaşlar. Kar yazıram, yəqin başa düşərsiniz. Azərbaycanın paytaxtıdır. Elə biz bilirik ki, Bakı Azərbaycanın paytaxtıdır. Daha sonra bizə yeni mövzu izah etdi. Kim? Müəllim. Müəllim. Səlim karandaşla yazdıqlarını pozanla sildi. Pozan ilə sildi. Yəqin bu da aydındır. Verilmiş 5-də deyir, verilmiş cümlələrdə isimlərin altından xətt çəkin. Zakir şəhərə getdi. Hava şaxtalı idi. Soyuq şaxtalı. Necə? Olur sifətdir. Babam, nənəm kətdə yaşayır. Günəş şua yayır. Aha. Bu da belə. Daha sonra keçək digərlər. Deyir, verilmiş xüsusiyyətlərə uyğun isimlər yazın. Kim sualına cavab verən, insan adı olmayan isimlər. Yaxşı, kim sualına cavab versin, amma insan adı olmasın. Yəni, insanlara verilən xüsusi adlar olmasın. Elə burada müəllim yaza bilərik, şagird yaza bilərik, usta yaza bilərik, dərzi yaza bilərik, bağban yaza bilərik. Digərlərindən də belə deyək, digərlərinə baxıb yaza da bilərsiniz əslində. Nə sualına cavab verən canlı isimlər. Ay sağ ol. Nə sualına cavab verən, amma canlı olan isimlər hansı idi? İt, pişik, inək və s. Yəni heyvanlar. Hara sualına cavab verən ölkə adları. Hara sualına cavab versin və ölkə adları olsun. Azərbaycan, Türkiyə və s. Verilmiş sözlərdən kim sualına cavab verən sözlər düzəldin. Pambıqçı. Buraya yazarsınız. Neftçi. Vətəndaş.
Bağban və s. Doğru fikirlərin qarşısında D, yanlış fikirlərin qarşısında S yazın. Kim sualına cavab verən bütün sözlər böyük hərflə yazılır. Xeyr, kim sualına cavab verən isimlər, bütün sözlər böyük hərflə yazılmır. Müəllim böyük hərflə yazılmır. Məsələn, cümlənin əvvəlində gələndə təbii ki də böyük hərflə yazılır. Amma cümlənin ortasında, sonunda gələndə biz bilirik ki, insanlara verilən adlar həm cümlənin əvvəlində, ortasında, sonunda da gəlsə böyük hərflə yazılır. Amma müəllim sözü, şagird sözü, usta, dərzi, bağban bu sözlər kim sualına cavab versə də böyük hərflə yazılmır. Sadəcə cümlənin əvvəlində gələndə böyük hərflə yazılır. S. Nə sualına cansız varlıqlara və heyvanlara veririk? Bəli, nə sualını cansız və heyvanlara veririk. Düzdür. Məkan anlayışı bildirən sözlərə hara sualı verilir. Düzdür. Neçənci sualına cavab verən isimlər heyvan adlarıdır. Neçənci. Bu neçənci axı heç ismin sualı deyil uşaqlar. Ona görə də bizi çaşdırmağa çalışırlar. Deməli, 9-cu tapşırıqda bizə deyir ki, kök şəkilçi sxeminə uyğun gələn isimləri işarələyin. Deməli, dadlı deyil isim, qapıçı, çəmənlik, dəftər yox, ədalət yox, şirinlik, yoldaş, qənd yox, gözəllik, tədbir yox. Yəni, işarələdiyim sözlər kök şəkilçi sxeminə uyğun gələn isimlərdir. İsimlərin altından xətt çəkin. Torpaq, həyat, ağıllı yox, beş yox, çox yox, karvan, fikir, yorğun da yox. Bu sözlərdə isim olaraq işarələdik. Uşaqlar, bugünlük video izahımız bu qədər. Gələn video izahlarımızda konkret və mücərrəd, canlı və cansız varlıqlar üçün digər testlər, daha sonra isə toplu isimlər, ümumi və xüsusi isimlər haqqında danışmış olacağım. Bugünlük bu qədər. Videonu bəyəndinizsə dostlarınızla bölüşməyi, kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Hələlik.